Salam, hər vaxtınız xeyir. Bu gün Biləcərdə gözəl bir həyət evimiz satışa çıxıb. Tam təmirli, gir yaşa, 2 mərtəbəli bir ev. 2 ailəyə yaşamaq üçün nəzərə alınıb. Giriş çıxışları ayrıdır. Plus ki, qarajı da var. Ümumi 2 sot yarımın içində inşa olunub. Hər tərəfli açıqlıqdır, heç nə bitişi zad deyil. Buyurun baxın. Həyətə sərbəst 5-6 dənə maşın daxil ola bilir. 2 maşınlıq qaraj var. Buyurun baxın. Qapıya qədər asfaltdır. Keçən birinci mərtəbəyə. Birinci mərtəbə hamısı istipoldur. Gördüyünüz kimi. Bura birinci mərtəbənin qonaq otağı. Ev Biləcərdə 91, 92, 170 marşrut yolunun üstündə yerləşir. Bura birinci mərtəbənin mətbəxidir. Sanitar qovşağıdır. Burada bir dənə yataq otağı. Tam təmirli gördüyünüz kimi. Keçən ikinci mərtəbəyə. Sərbəst iki ailə yaşaya biləcəyi bir evdir. Qiymət də indi videonun dəqiqələrində deyəcəm. Gəldik ikinci mərtəbəyə. Qapı bizdəydi. Belə qəşəng dekor koridordan. Bura ikinci mərtəbənin mətbəxidir. Gördüyünüz kimi tam təmirli. Burada qonaq otağı. Birinci yataq otağı. İkinci yataq otağı. Burada sanitar qovşağıdır. Burada üçüncü yataq otağı. Gördüyünüz kimi pəncərələr hamısı açıqdır. Qabaqlarını heç nə tutmur. Tam təmirli. 6 otaq, 2 dənə mətbəx, 2 dənə sanitar qovşağı, tam təmirli bir həyət evimizdir. Qiyməti 143 min manat. Start qiymət. Təbii ki də real alıcıya endirim olunacaq. Əlavə nə sualınız varsa, buyurun, zəng vurun, ətraflı məlumat verək. Bu qədər, sağ olun.